Göyçay rayon sakini Sahib Əliyev həyətində qurbağa təsərrüfatı yaratmaq qərarına gəlib. O qurbağaların uzun müddətli yaşaması və qidalanması üçün kiçik hovuzda düzəldib. 100-dən çox su qurbağası olan sahib kişi deyir, heyvanların qidalanmasına, həmçinin hava şəraitinə uyğun qulluq edilməsinə diqqət etmək lazımdır. Əks halda, soyuq qış aylarında onlar tələf ola bilərlər. Təsərrüfat sahibinin qurbağaları artırmaqda məqsədi insanları Çin təbabəti üsulu ilə müalicə etməsidir. İynə dərman çox tədavi görürdüm də, yəni. Doktorlar da mənə məsləhət edirdi ki, yəni düzəlməsən sənə əməliyyat lazımdır. İl oldu ki, nəsə əməliyyata tərəddüd elədim, amma bu qurbağadan sonra əməlli başladı. Bu məndə zob xəstəliyi təmiz dayandı. Bir seans, ikinci seansı gələndə ucu mən ucudan keçdim, gəldim. Mənə həkimlər inanmadı. Əvvəllər mənə deyilirdilər, belə lağyana eləyirdilər ki, qurbağa hara, tip hara, yəni ki, zob hara. Amma yox, gördüm ki, yəni, həqiqətən də ərimə gedib. İkinci seansı gələndə ucu tamamilə doktorumuz özü də, xəstəxanadakı həkimlər özləri də, yəni ki, şoka düşmüşdülər ki, bir seansa bu qədər ərimə, ümumiyyətlə, yer dibli ərimişdi, da bir ayın içində ərimişdi. Müsahibim Rusiya, Ukrayna, Gürcüstan və Türkiyədən olan 500-ə yaxın xəstəni müalicə edərək sağlamlığına qovuşdurduğunu deyir. Onun sözlərinə görə, zob xəstəliyi barədə dəqiq diaqnoz əldə edildikdən sonra müalicə tətbiq edilir. Qurbağa 3 gün olmaqla 30 dəqiqə ərzində xəstənin boğazına yapışdırılır və zobun zəhərini çəkir. Elə qurbağa olur ki, ölür. Xəstənin boğazında ölür. Tam heydən düşür. Özünə çəkir, o zəhəri özünə çəkir, ağzı ilə çölə bıraxır. Həkimin rəyini alırıq, müalicə edirik, təkrar bir aydan, iki aydan sonra müalicə həkimə göndəririk, uzidən keçirdirik, təkrar uzin cavablarından yanıma gəlirlər. Həkimin cavabı olmasa, yəni xəstəmizi qəbul eləmirik. Qeyd edək ki, qalxanvari vəz problemi hormonal pozğunluqdur. Həkim endokrinoloqlar hesab edir ki, zobun qurbağa ilə müalicəsinin heç bir elmi əsası yoxdur və bu xəstəliyə müsbət təsir edə bilməz. Sinir mənşəli boğulmalara xeyri olsa da qurbağanın zobun özünə heç bir faydası yoxdur. Rəşad Rəşidov, Tərlan Salahov, Aysən Ələkbərova, İTV Xəbər, Göyçay.